Ukraynada silahlı münaqişə davam etdiyi bir vaxtda Gürcüstanda terror riski qalmaqdadır. Bu barədə Gürcüstanın baş naziri İrakli Kobaxidzə İmedi telekanalına müsahibəsində bildirib. Ukrayna münaqişəsi davam etdiyi müddətcə risk qalmaqdadır. Nə qədər ki kontekst belə olacaq, bu risklər ölkəmizdə qalacaq. Buna əsaslanaraq biz dəfələrlə təkrar etmişik və təkrar edə bilərik ki, gələn il müharibənin başa çatmasına çox böyük ümidlər bəsləyirik deyə baş nazir bildirib.